Sabah xeyir Azərbaycan, proqramımız davam edir. İndi isə əslində mədəni proqramı da kifayət qədər zəngin olan bir bilik yarışı haqqında, bir beynəlxalq festival haqqında danışacağıq. Məlum olduğu kimi 4-11 avqust tarixlərində ölkəmizdə 1989-cu ildən bəri keçirilən və informatika sahəsində dünyanın ən nüfuzlu yarışlarından biri olan beynəlxalq informatika olimpiyadası keçirilir. Bu sayca 31-ci dəfə keçirilən bir olimpiyadadır və həmin olimpiyadanın, əziz dostlar, iştirakçıları hətta ilk 3 yeri qazanmış iştirakçılardan ikisi, yəni birinci və üçüncü yerin belə deyək də qalibləri qonaqlarımızdır, onların müəllimləri. Çox maraqlıdır ki, bu olimpiyada 88 ölkədən 600-ün çox şagird müəllim heyəti qatılmışdı və biz o həyəcanla bu olimpiyadanın gedişatını izləyirdik. Amma indi isti-isti onlarla söhbət eləyəcək, təəssüratlarını alacaq. Qonaqlarımızı təqdim eləmək istəyirəm. Brian Dan, iştirakçının müəllimi, olimpiyada iştirakçısı. Xoş gəlmişsiniz. Benjamin Gee, Amerikalı iştirakçı. Birinci yerin belə deyək ki, sahibi. Burada babam belə mahnı gedir. Zhiqiang Zhou, Kanadalı iştirakçı. Və Troy Vasiga, iştirakçının müəllimi. Zikanda 3-cü yerin sahibi olub, təbrik edirik onu da. Həm yerimiz Fəxri Abbasov bugün bizim kömək eləyəcək ünsiyyət qurmağa, tərcüməçi kimi. Təşəkkür edirik gəldiyiniz üçün. Xoş gəlmişsiniz Azərbaycana. Welcome, good morning, salam. Sabahınız xeyir. Good morning. O sabahınız xeyir çətin oldu deyəsən bir qədər. Saying good morning in Azerbaijan is rather hard. Fəxri bəy, biz öncə bu festivalla bağlı, yarışma ilə bağlı danışmamışdan öncə onların bir Azərbaycana gəlişləri ilə bağlı, yəni bunun sayca neçənci dəfə olması ilə bağlı, təəssüratları ilə bağlı xəbər almaq istərdik. Bu yağışdan, havadan, Azərbaycandan bizə bir soraq versinlər. So before we switch into discussion of the contest of the Olympiad. Həqiqətən Bakıda həmişə belə olmur avqustda demək istəyirəm. How do you like the city? How do you like the weather? And in general, what about your impressions? Sure. Do you want me to go first? Yeah, you can. So Azerbaijan is certainly, Baku is very interesting architecturally, and the people are very friendly, and the food is quite delicious here. So it's been a wonderful week so far. Öz-özlüyündə Azərbaycan deyim ki, çox maraqlı yerdir. Yəni memarlıq baxımından çox gözəl bir yerdir. Eyni zamanda insanları çox qonaqpərvərdir və yeməkləri dadlıdır. Yəni hələlik biz çox gözəl təəssüratlarla bu günləri keçiririk. İlk səfərdə Azərbaycanda? İlk səfəridir, bəli. İştirakçıların da bu qaliblərimizin də təəssüratlarını alaq. And what about our participants, our winners? Üçüncü yerin sahibi. Okay, please go ahead. Kanadalı iştirakçımız. Our Canadian Zhiqiang. I think it's also a very nice city, and I agree that the food is very good. I think this week it probably rained more than it normally does. Mən də düşünürəm ki, doğrudan da çox gözəl. Everything else, the weather was pretty good, on days where it did not rain that too hard. Mən də düşünürəm ki, çox gözəl şəhərdir və doğrudan da yeməkləriniz çox dadlıdır. Onu deyim ki, yəqin ki, bu həftə normaldan daha artıq yağış yağdı, belə deyək. Bəli. Adətən yəqin belə olmur və yağış olmadığı günlər doğrudan da gözəl idi. Bilirsiniz nəyə görə idi? Sanki Allahın bir lütfu idi. Haradasa yarış olarkən hisslər qaydarlaşır, daha da belə deyək, hərarət artır. Bu da bir sərinlik gətirmiş oldu. God's blessing, because when it's contest, it gets very warm, it gets heat up, the brain heats up, so the God was very... Və qalibimizin təəssüratını almaqsa da Benjamin, sizin təəssüratlarınız və təbii ki, təbrik edirik qalib olmaq Amerikalı iştirakçı və 31-ci Beynəlxalq İnformatika Olimpiyadasının qalibi. So, Benjamin, over to you. First of all, congratulations to you as well. You are the winner of the 31st Informatics Olympiad, so it's definitely an important achievement. So over to you. Please share your impressions. Pretty much agree with what everyone else said, and I would like to add that it was very, very windy on contest day 1. Mən digərlərinin fikirləriyle tam razıyam. Bir dənə o fərqli fikrim ondan ibarətdir ki, gəldiyimiz ilk gün kifayət qədər küləkli idi şəhər.
Bakı küləklər Yeah, şəhəridir. we were Bəli. quite windy. Mənə elə gəlir ki, Benyamin eyfariyadadır və hələ də ayılmayıb o qalibiyyətin sevincindən Benjamin is still və euphoria, üzündə You still sanki you still heç look- getməyəcək bir gülüş var. Üzündən heç çəkilməyəcək bir gülüş You var. still have Bu an eternal smile həmişə on onu your face. izləsin, müşahidə etsin. Çox Super. maraqlıdır. I hope this smile of victory, of this sense of victory, is Yeah. not going to leave you for many years. Çox maraqlı təbii ki, bu qalibiyyətin, bu uğurların arxasında böyük bir təlim, böyük bir hazırlıq gedir. Onlar müəllimlərin və təlimçilərin əməyi də danılmazdır. Biz müəllimlərin təəssüratını almaq istəyərdik. Hazırlıq prosesi, olimpiyada hazırlıqları necə keçdi? Hansı proseslərdən keçdiniz və sizin şagirdlər hal-hazırda qalibiyyətin dadını alırlar? Benyamin'in müəllimi ilə davam eləyək çünki o danışmadı. Qısaca təəssüratlarını bildirib sonra bu aidiyyət sualına cavab versin. Xahiş edirik. Let's pass the floor to Brian, as he didn't get a chance to speak so far. Sure. And we first want to hear your impressions, as well as can the teachers tell us about because you know obviously there's a huge prep work and a lot of training that goes before this victory, that comes before this victory. So how does it happen? How does it go? And what is the process? So first your impressions, and then probably about the prep work, so your students can reach these heights. So impressions, I agree with what you guys have said. I've been overwhelmed by the hospitality and the kindness of the people here. The city has been remarkable, kind of the juxtaposition of old and modern architecture and everything, and the food is amazing. I still haven't figured out the weather either, but I'm told that it never rains during the summer except maybe this week. Mən də razıyam həmkarlarımla. Doğrudan da insanların qonaqpərvərliyi məni də valeh etdi. Eyni zamanda mehriban münasibət bizim üçün çox xoş idi. Şəhərə gəldikdə isə qədim, köhnə binalarla yeni binaların vəhdəti doğrudan da çox maraqlıdır. Yeməkləriniz həddindən artıq dadlıdır. Biz heç təəccüblənmədik. Onlar bizim yeməklərimizi bəyəndilər. Və havaya gəldikdə isə deyir, mən də doğrudan da hələlik havanı dəqiq başa düşə bilməmişəm. Deyir, bu bizi qəbul edən tərəf deyir ki, adətən yayda yağış yağmır. Yalnız bu həftə, yalnız bu il belə bir hadisəyə təsadüf olur. Yeah, really weather is not that way. They actually gave us a cookbook as one of the gifts when we arrived, so I can go back and try and figure out the food later on. Looking forward to that. Eyni zamanda deyir, qəbul edən tərəf bizə Azərbaycan yeməklərini bişirmək üçün kitab da bağışlayıb. Odur ki, qayıtdıqda hətta ondan istifadə edib. Instagramda paylaşarsınız, biz like eləyəcəyik. Hansı yeməklər on Instagram, so we can like the food you cook. Yadlarında qalıbmı hansısa bir çox sevdikləri bir yeməyin adı, yoxsa elə dad olaraq xatırlayırlar? Have you picked any names of the food, or you just retain the taste? Just the taste. Hələlik dadı deyil yadımızda. Əsas hər şey ondan başlayır. The most important is to keep Dad the taste. iz buraxandan sonra adına doğru gedirsən. İndi isə bir qədər hazırlıq prosesindən danışaq. Çünki Turanə də qeyd etdiyi kimi müəllimlərin də burada çox böyük əməyi və zəhməti var. Biz öncə müəllimi sevirik, sonra fənni sevirik. Bu artıq hardasa dünyanın bir çox yerlərində bir etalona çevrilib və hesab edirik ki, tələbələrin də həm də informatika olan məhəbbətləri, sevgiləri, müəllimləri ilə olan uğurlu münasibətlərindən başlayıb bir qədər hazırlıq prosesindən danışsınlar bizə. Ümumiyyətlə müəllim olaraq iştirakçılar özləri də ilk dəfə idimi bu olimpiyadada qatılırdılar, hər hansısa bir formada iştirak edirdilər. So let me go back to the question about the teachers. You know, there's a general concept or well-known concept that first a student has to love the teacher, and the teacher kind of brings love to the subject that he or she is teaching. So stemming from that idea, what was the prep process, and what brought you the success that you have today, and whether it's first time for you and for your students to join, and what has been done back at home in order to come and get this award? Okay. I can say a few things about the United States training process, and Ben, you can probably explain from your perspective what things are like. So we start with several thousand students at the beginning of the process, and they participate in many contests, programming contests on the internet. And from there, we invite the top students across the entire country to a summer training camp where we give them advanced training and lectures and even more contests. And the top students from there are the ones that we select to represent the country at the IOI. So it's a long, rigorous process, and we certainly train them a lot ourselves. But it's also up to the students to practice on their own quite a bit and improve their programming skills.
Mən qısa olaraq ABŞ-ın təlim prosesindən məlumat verim ki, biz də oradan da minlərlə şagirdi, minlərlə tələbəni bu müsabiqələrə cəlb edirik. Biz həmçinin onlara internet vasitəsilə müxtəlif tapşırıqlar veririk ki, onlar o tapşırıqları həll etsinlər. Sonra onların arasından həmin tapşırıqları uğurla başa çatdıran şagirdləri yay məktəblərinə dəvət edirik, yay məktəblərində təlim keçirilir, həmçinin yeni müsabiqələr, yeni tapşırıqlar və nəticə etibarilə bütün bu seçim prosesi nəticəsində ortaya çıxan ən yüksək nəticə göstərən şagirdlərimiz artıq beynəlxalq informatika olimpiadalarına qoşulur. Öz-özlüyündə kifayət qədər uzun, lakin eyni zamanda müxtəlif səviyyəli tapşırıqlarla və müxtəlif çətinlikli tapşırıqlarla dolu bir prosesdir. Lakin düzdür, müəllimlərin rolu böyükdür. Eyni zamanda tələbələr özləri də, şagirdlər özləri də hazırlaşmalıdır, belə deyək, öz üzərində işləməlidir, öz bacarıqlarını inkişaf etdirməlidir ki, nəticə etibarilə bu yerləri qazana bilsin. Əla, biz Troy, Mr. Troy, sizin də təəssüratlarınızda fikirləriniz olar. On the contribution of teachers, because the contribution of teachers is valuable as well. Yeah. So from what Brian said, a lot of it is trying to get students that are strong in mathematics typically or strong in other sciences to be interested in computer science, which is what the Informatics Olympiad is about. And another thing is to really just connect them to all the resources that exist on the internet. So I know that Zizao Peter participated in the Japanese Olympiad and the Central European Olympiad and Russian and Chinese contests. So in the sense that there's so many resources out there for students, so part of it is just kind of pointing them in the right direction and letting them run with those kind of contests. Brian dediklərinə qoşuluram. Eyni zamanda onu qeyd edim ki, riyazi bilikləri güclü olan, digər fənlərə marağı göstərən şagirdləri və həmin fənlər üzrə yüksək nəticə göstərən şagirdləri biz çalışmalıyıq ki, kompüter elminə yaxınlaşdıraq, kompüter sahəsinə yaxınlaşdıraq və onlarda bu marağı doğuraq. Və əslində bizim işimiz ondan ibarətdir ki, yüksək nəticə göstərən şagirdləri biz resurslara qoşaq, resurslarla olan arasında əlaqə yaradaq. Məsələn, Zizangın təcrübəsindən deyə bilərəm ki, müxtəlif ölkələrdə, Yaponiya olsun, Mərkəzi Avropa olsun, Rusiya olsun, Çin olsun, hər müxtəlif müsabiqələrdə, müxtəlif yarışlarda iştirak edib və öz bacarıqlarını artırıb və bizim işimiz odur ki, biz bu uşaqları istiqamətləndirək, həmin o resursların mövcud olduğu yerə, həmin o biliklərin mövcud olduğu yerə onları yönəldək ki, onlar da həmin biliklərdə, bacarıqlardan faydalana bilsin. Biz bilirik ki, yarış iştirakçılarının asudə vaxtlarının səmərəli təşkili məqsədi ilə mədəni proqram həyata keçirilir. Bu həmçinin müəllimlərə də aiddir. Müəllimlərin birgə görüşləri, iclasları da baş tutub və bilmirəm, bu imkan olub yoxsa yox, onların, xüsusən də müəllimlərin və eyni zamanda iştirakçı şagirdlərin Azərbaycanlı müəllimlərlə və iştirakçılarla, yəni şagirdlərlə görüşü baş tutdu mu? Ümumiyyətlə, sözügedən sahədə, informatika sahəsində, kompüter elmləri sahəsində onlar Azərbaycanlı müəllimlərin, ki, müəllimlər müəllim olaraq, şagirdlər də şagirdlər olaraq bilik və bacarıqlarını necə qiymətləndirirlər? Yəni, şagirdlərlə başlayaq, onların şagirdlərlə bağlı, ünsiyyəti ilə bağlı öyrənən xəbərləri, sonra keçid alıb müəllimlərin cavabına. And my question is whether you had the chance to chat to your peers here in Azerbaijan, to those who have been participating from a host country, because along with the competition, there are also some cultural programs, there are some entertainment. So have you had a chance to communicate with your peers from Azerbaijan, and the same with teachers, whether you have talked to any of your colleagues who represented our country? During the week of IOI. Yaman fikir getdin. So it was a long idea. You're not sure whether you met them, right? During the week of IOIs, there's like there are several like excursions, like in addition to the contest days, where we get to like see like where we get to see cultural sites from like Azerbaijan. And those are a nice opportunity for us to like see the culture and history of Azerbaijan. Asudə vaxta gəldikdə sözsüz ki, Beynəlxalq İnformatika Olimpiyadası çərçivəsində həmçinin mədəni proqram təşkil olunur, belə deyək, həm iştirakçılar üçün, həm müəllimlər üçün müəyyən ekskursiyalar təşkil olunur və bu ekskursiyalar çərçivəsində sözsüz ki, ölkənin mədəniyyəti ilə, tarixi ilə tanış olmaq imkanı qazanırıq. Benyamin necə Azərbaycanlı dostları ilə
ünsiyyət nəticəsində onların bilik və bacarıqlarını yəni öyrənə bildinmi, müşahidə edə bildinmi və hansı qənaətdədir bugün? Benjamin, have you had a chance to talk to Azerbaijani participants? Have you been able to assess whether they're of good quality, whether they are... Have you talked to them? Have you talked to them? I mean, the contestants. I mean, I talked to like Mr. Champion. I talked to like As a one of the champion, you can contestants, probably I rate think. some of your competitors. Rate based on what? Ya deyir belə onların bacarıqlarını yoxlamağa deyir, nəyə əsasən yoxlayım deyir. Yəni hər hansı bir yerə bir söhbət Təəssüratları. fürsət yarandı mı yəni? O mənada soruşdum. Hər hansı bir söhbət əsnasında mı? Yeah, I talked to like one of them, I think. Yarış deyəsən yaman gərgin keçim, ona görə də əlavə Gəlin son olaraq- Pretty tense, so I know. Deyir, yalnız deyəsən bir nəfərlə, Azərbaycan heyətindən bir nəfərlə ünsiyyətim olub. müəllimlərdə necədir vəziyyət What bu about barədə? teachers? Have you had a chance Qısaca da to olsa. talk to the teachers? Yeah. I don't think so. Yo, müəllimlər Yo, cavab müəllimlər- versin. No, but Müəllimlər Brian cavab or versin. Troy had talked to anyone? So that's one of the most fun aspects of the IOI for me as a coach is the community of team leaders that we see every year at the event. They're wonderful people, and we always enjoy getting to meet them every year at the contest. Ümumiyyətlə, beynəlxalq olimpiyadalarda məşqçi kimi iştirak edən bir şəxs olaraq mən deyir, bu proqramda, bu tədbirlərdə ən çox xoşladığım məqamlardan biri sırf qrup rəhbərlərinin illik toplantılarıdır. Biz də deyir, hər il ənənəvi olaraq bu tədbirlər çərçivəsində öz yığıncaqlarımızı keçiririk, müzakirələrimizi keçiririk və bu da çox gözəl bir imkandır ki, bütün o həmkarlarla ünsiyyətdə olaq. Mən Mr. istərdim ki, Troyun necə Azərbaycanlı həmkarları ilə Ona bax- ünsiyyəti baş tutdu? From Azerbaijani team, any coach? Yes. So I mean, every year the IOI, as Brian said, it is like a community. So it feels like Azerbaijan is kind of welcoming us into their home to say, look at what we have to offer here. So the fire temple, the architecture, the food, the friendliness. Every team also has a local guide. So most of the guides are from ADA University. And they are kind of our connection to Azerbaijan, and they talk about, you know, this is my apartment over here, or this is where I went to school, or this is where I like to go hang out. So getting a sense of the country through all the volunteers and the organizers is really kind of what makes this a special event and not just about a competition. Öz-özlüyündə Brian da qeyd etdiyi kimi müəllimlərin, məşqçilərin öz bir qrupu var və biz də oradan da ilbəil görüşürük və belə bir təsəvvür yaradım ki, Azərbaycan bu dəfə bütün bu dostlarını, belə deyək, bu qrupun üzvlərini öz ölkəsinə dəvət edib, Azərbaycanda qrup öz ölkəsinə dəvət edib və nə bilim, müxtəlif tarixi abidələrini, atəşgahı və digər yerləri nümayiş etdirib və onu da qeyd edim ki, hər bir ölkədən gələn qrupa ADA Universiteti tərəfindən təhkim olunmuş bir bələdçi var idi və o bələdçilərin gözü ilə, o bələdçilərin belə deyək, sözü ilə biz də Azərbaycanla tanış olurduq. Nə bilim, gəzəndə göstərirlər ki, bu mənim evimdir, bu mənim məktəbimdir, nə bilim. Bu yaşıl geyimli bizim gənclərimizi nəzərdə tutulur. Onlar könüllülərdir, yoxsa bələdçilərdir? That boy in green? Exactly. Bəli, tamamilə doğrudur. Dostlar, adınızı deyin. Rövşən Bayramov. Gülzar İsmailova. Qoy adınızı eşitsinlər. Sizə də təşəkkürlər. Və deyir, könüllülərin sözsüz ki, çox böyük kömək olub. Çünki biz onların sayəsində bu tədbirin xüsusi, belə deyək, dadını çıxarmışıq. Bu tədbirdəki o müsabiqə ilə bərabər həmçinin ölkənin gözəlliklərlə tanış olmuşuq. Çox sağ olun. Biz könüllərin fonunda, hansı ki onların təqdimatında Azərbaycanı gözəl tanıdıqlarını biz çox sevindik. Bizim könüllərə təşəkkür edirik və həmçinin növbəti olimpiyadalarda ya da Azərbaycanda keçiriləcək hər hansı bir növbəti beynəlxalq bir yarışda onları yenidən Azərbaycanda görmək, hətta turist olaraq görmək və onları qonaq eləmək bizə çox xoş olacaq. Çox sağ olun gəldiyiniz üçün. Bizim isə efirimiz, əziz tamaşaçılar, davam eləyəcək musiqi ilə, tərcümə ilə paralel danışıram ki, vaxt qazanaq burada. Nəsə bir sözünüz varsa tamaşaçılarımıza təəssüratlarınızı bölüşmək, son olaraq bildirin və sağollaşaq. Brief remark, the training and competitions that we have in the United States on the internet are open and free for all. So if there are students in Azerbaijan that would like to participate, we would welcome you to do so. Yeganə onu qeyd edim ki, Amerika Birləşmiş Ştatlarında bu müsabiqələr üçün, bu olimpiyadalar üçün hazırlıq prosesi
kimi təşkil olunan internet üzərindən müsabiqələr açıqdır. Odur ki, Azərbaycanlı şagirdlər də, tələbələr də istəsələr həmin internet səhifələrə daxil olub öz bacarıqlarını yoxlaya bilərlər, həmin məsələləri, tapşırıqları həll edə bilərlər. Təşəkkür edirik. Çox sağ olun. Yaşasın elm, bilik, savad, təhsil. Çünki təhsillə ən yaxşısına layiqsiniz və ən yaxşısını alacaqsınız. Elə növbəti musiqimizdə You Deserve Better.